Burada pasiyentdə ləkələrin müalicəsidir. Bu ləkələr isə qaraciyərlə bağlı olan və pasiyentlər, belə pasiyentlərimiz çoxdur, pasiyentlər o var idi. Lazerdən və fraksion lazerdən düşən ləkələr, yəni düzgün tətbiq olunmaması nəticəsində bir pasiyentin şəkli yoxdur burada. Yəni ən çox belə deyərdim, üzün demək olar 90%-ni tutan böyük bir ləkə fraksion lazerinin bəli fəsadı kimi. Hər halda lazerdən olmaz. Lazerdən sonra günəş işığına çıxıb, ya hansısa dərmanlar qəbul edib, həkiminə deməyib. Düzgün aparılmayan, bəli, düzgün aparılmayan, bəli. Mən hər zaman prosedur edəndə aparat vasitəsilə, yəni prosedur 14 gün ərzində 3 gündən bir mənə şəkil atın, nə deyirəmsə onu. Çünki ora xüsusi kremlər vurulmalıdır, günəş şüalarından qorunmalıdır. Pasiyentlər buna əməl etməlidirlər, bəli. Amma düzgün olmayanda, dozalaması falan düzgün ayarlanmayanda bəli, çox vaxt bəli eləmirlər. Bəzən pasiyentlər deyir ki, doktor, artıq qış ayıdır, SPF-ə ehtiyacı varmı? Yəni mən hər zaman pasiyentlərə deyirəm, il 12 ay dediyimiz, yəni hər gün səhər yuxudan duranda ilk iş üzümüzü yuduqdan sonra günəşdən qoruyucu kremlərin vurulmasıdır. Çünki biz ev şəraitində olsaq belə, pəncərədən düşən günəş şüaları belə bizim dərimizdə bəli, fəsadlar törədə bilər.